Bakıda 7 il əvvəl qətl törədib, istintaqdan yayınan və Interpol xətti ilə axtarışa verilən şəxs tutulub. Unikal.org xəbər verir ki, 2014-cü ilin avqustun 16-sında Bakıda yerləşən gecə klublarının birində Böyücəğı Əliyevi qətlə yetirən kriminal aləmin üzvü Muxtarov İbrahim Nadiroğlu saxlanılıb. Onun barəsində ibtidai istintaq başa çatdırılıb və baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Faiq Qəniyevin icraatına verilib.